Bayraqları bayraq edən üstündəki qandır, torpaq, əgər uğrunda ölən varsa vətəndir. Bəli, vətən onun uğrunda ölənlərin sayəsində var olur. Şəhid qanı ilə sulanır, bayrağın kölgəsində qürurlanır. Öz qanını, canını vətəndən əsirgəməyənlərdən biri də şəhid Ramiz Ağayevdir. Xüsusi təyinatlı hərbiçi olan Ramiz Murov istiqamətində gedən döyüşlərdə iştirak edib, Murov dağ zirvəsinin düşməndən azad edilməsində xüsusi şücaət göstərib. Valideynləri Ramizin uşaqlıqdan qeyri-adi olduğunu, öz yaşıdlarından seçildiyini deyirlər. Bugün də qəhər onları boğsa da, özlərində güc tapıb danışa bildilər. Heç kimlə işi olmadı. Həməşə, yaxşılıq, həməşə. Anası zəng eləyər dedi ki, filan kəs. Tez onun nömrəsini tapıb ona zəng eləyərdi. Belə. Birinci qalxanda Murova qalxıblar. Elə oradan da getməmişdən də məlumat verdi ki, Murova qalxdıq, düşdük Füzuliyə. Bu Füzulidə yaralanıb. Füzulidə yaralanıb, Şirvana xəstəxanasını gətirdilər. Çasıda gedəndən sonra qayıdıb deyiblər, sən getməlisən izama. Dedi ki, necə gedə bilim ki, gedib komandirin üstünə. Götürüb qutqasını, branşiyyətini giyinibsə deyib, gəlib sırada durub. 4 yaşı var idi onun. Həmişə bayrağı götürərdi, pəncərədən çıxardardı belə, Portuşkadan. Azərbaycan deyə bilmirdi, Azərbaycan deyirdi. Həmişə yol yerlədərdi belə, bayrağı deyərdi, Azərbaycan, Azərbaycan. Həmişə... Mübariz İbrahim abi baxanda, onun gözlərinə baxanda həmişə özümü saxlaya bilmirdim. Gözlərində sel sular axardı. Vurardı həmişə çiynimə, deyirəm ama deyir, ağlama, ağlama. Bax, gələcək ki, sən də oğlunla beləcək, fəxr edəcəksən. Belə zarafat eləyərək getdi, çıxdı axır. Ramizin döyüş yolu daha sonra Füzulidən keçib, şəhər uğrunda gedən döyüşlərdə 3 güllə yarası alıb. Yaralı olduğunu ata-anasından gizlətsə də qardaşına deyib, ailəsinin narahat olmaması üçün yarasının yüngül olduğunu söyləyib. Biz qardaşına artıq olmuşuq. Mən hələm, ya, demişdi ki, yüngül yaralanmışam, yarasını gizlətirdi. Gözümdən görəndən sonra bildi. Allah heç kəsə heç qardaş verməsin, versə də almasın. O mənə deyirdi ki, mən iş yoldaşlarım həlak olub gözümün qabağında. Deyirəm, bilirəm, başa düşürəm. Sənin yerində mən də olsam, mən o hərəkət eləyərəm. Amma ki, sən mənim gözümün qarası bir tənə qardaşımsan. Sən gəl, sən gəl, mən gələrəm, sən borcu vermişsən, indi mən borcumdur. Qulaq asmadı mənə. Hospitalda qısa müddət müalicə alan Ramiz daha sonra Şuşa istiqamətində gedən döyüşlərə qatılır və şəhər qalası uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olur. Xalası qızına yazdığı son SMS-ində də sona qədər vuruşacağını söylüyür və sözünün üstündə durur. Çox çətinliklə, yaralı halda, özünüz bilirsiniz, ağır silahları ilə, sursatları ilə həmin əraziyə qalxıblar. Lakin Ramiz yəni, təslim olmayıb və sonuna can davam edib. Hətta onun bizdə SMS-ləri də var. O, mən onu da bildirirəm ki, yəni sən artıq vəzifəvi yerinə yetirmişsən, sən yəni, artıq qayıtmalısın, ailəvin sənə ehtiyacı var. Amma o demişdi ki, yox, yalnız mənim anam, atam yoxdur ki bu dünyada, yəni mən digər şəhid ailələrində necə ki, ana atalarını göz yumub vətən uğrunda gediblərsə, mən də yolumu axıracan davam edəcəm, onun SMS-də, telefonumuzda var.
Ramiz Şuşa qalası uğrunda gedən döyüşlərdə ürəyindən qəlp yarası alaraq şəhidlik zirvəsinə ucalıb. Ya təsadüfdəndir, ya da zərurətdən özünə ideal seçdiyi şəhidimiz general-mayor Polad Həşimovun yanında torpağa tapşırılıb. Bir amal uğrunda vuruşan qəhrəmanlarımızın ruhları yəqin ki, haqq dünyasında da görüşəcək.